Mənim bu dünyada xoşbəxt olmağa görən haqqım varmı? Yəqin ki, yoxdur. Bir gün bu dünyadan qaçıb uzağa deyərəm ilahi, dünyan soyuqdur. Deyərəm ilahi, bu necə işdir? Tüpür günəşə də, tüpür aya da. Ya sən bu dünyanı tamam dəyişdir, ya başqa gözlə bax bu dünyaya da. Biraz yağışdan kəs, biraz buluddan. Qoy bu köhnə evin damı dammasın. Biraz sevincdən kəs, biraz kədərdən. Qarışdır dərdimə havalanmasın. Özün ki həmişə göydən baxırsan. Mən axı kiməm ki səni aldadam? Keyfim pis olanda yaddan çıxırsan, keyfim saz olanda düşürsən yada. İndi ha söz qoşum aya, ulduza, ha deyim bu gecə gözəl gecədir. Bu gün mən sənə üz tutmuşamsa, özün bilirsən ki, keyfim necədir. Nə çoxdur keyfimə soğan doğrayan, keyfimdən xörəkmi bişirəcəklər? Axı mən nə şaham, nə şah oğluyam. Məni hansı taxtdan düşürəcəklər?